بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، نبينا محمد وعلى آله وأصحابه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا بما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. وبعد، geçen dersimizde kardeşler İmam Cefer Sadık'ın ve onun babalarının radıyallahu anh'ın Ebu Bekir ve Ömer radıyallahu anh'ın hakkında dediği Ehl-i Sünne ve Ehl-i Şiyek menbelerinde olan dediği sözlerle tanış olduk. Bunlardan Ali radıyallahu anh'ın sözünü götürdük. Ümmiyetle sahabelerin fezleti hakkında olan ayları götürdük. Peygamber sallallahu aleyhi ve sellem'in hadislerini götürdük. Hemçinin Ali radıyallahu anh'ın Ehl-i Sünne ve Ehl-i Şiyek menbelerinde olan sözlerini götürdük. Hemçinin Hasan ve Hüseyin radıyallahu anh'ın her iki menbelerden olan sözlerini, hemçinin Zeynül Abidin'in radıyallahu anh'ın sözlerini götürdük. Bugün ise inşallah Zeyd ibn Ali ibn Hüseyin rahimehullah'ın sözlerini götürürük. Zeyd Zeynül Abidin'in oğludur. Hani İmam Muhammed Bakır'ın kardeşi. Zeyd ibn Ali ibn Hüseyin radıyallahu anh. Bunun Ehl-i Sünne menbelerinde olan bir neçe rivayetini götüreyim. Hişam'dan gelir ki diye Zeyd ibn Ali'den eşittim ki Ebu Bekir ve Ömer'den uzak durmak, onlara nifret illemek, 50'den uzak durmak ve ona nifret illemek kimidir? Rivayeti Darakutni Fadal kitabında rivayet edilip 51. hadis isnadı hasendir. Hemçinin Zeyd ibn Ali rahimahullah diyor ki eğer ben deyir Ebu Bekir radıyallahu anh'ın yerine olsaydım Fedeh meselesinde Ebu Bekir kimi hüküm verirdim. Bunu da hemçinin Darakutni Fadal kitabında 54 numaralı hadisine rivayet edilmiştir. Bunun da isnadı hasendir. Hemsinin Şiye menbelerinde Zeyd ibn Ali'nin bu sözü var ki bir gün Zeyd ibn Ali deyir çıktığı zaman onun etrafında olan adamlar Ebu Bekir ve Ömer hakkında ondan soruşurlar. Diyor ki ma aqulu fihima illa al-khayr ve ma semi'tu min ahli fihima illa al-khayr. Diyor ki ben onlar hakkında yalnız hayır söylüyorum ve ben öz ehli beytimden onlar hakkında yalnız hayır işitmişim. Fakalu lesta bi sahibina. Ona dediler ki sen bizim dostumuz değilsen senden uzaklaşırız. Ve teferragu anhu ve refaduh. Ondan parçalandılar ve ondan yüz döndürdüler. Ve kâle refadûnâ l-yevme. O dedi ki bugün bizden yüz döndürdüler. Fesemmu min zelkel yevmer rafize. Ona göre de o günden onlar rafize adlandırlar. Yani rafize adlandırmanın sebebi Zeyd radiyallahu anh olmuş. Onları o öz imamlar adlandırmış. Çünkü bunlarda böyle bir şey var ki imamın büyük oğlu imamlık imamın büyük oğluna geçir. Ve İmam Zeynül Abidin'in imamlığı da bunların koyduğu kaideye göre İmam Zeynül Abidin'in imamlığı da oğlu Zeyd'e seçmeliydi. Çünkü büyük oğlu buydu. Ve o da seçilir. İmam Zeynül Abidin'in vefatından sonra başlı kimi etrafına onu seçirler. Yani bunların beşinci imamı bu olur. Ama günlerin günü, bir gün bu hadise baş verdiği için yüz döndürürler onun kardeşi Muhammed Bagir'in yanına, küçük kardeşi Muhammed Bagir'in yanına gidirler. Hemen bu rivayeti Nasihu't-Tavarih kitabında 3. ciltte 590. sayfada rivayet edilmişler. Yani bu öz menbelerindedir. Hemçinin Muhammed Bagir rahimehullah'ın dediklerine kulaksak diyor ki Salim ibn Ebu Hafsa diyor ki Sa'at Ebu Cafer ve Cafer عن أبي بكر وعمر رضي الله عنهما فقال لي تولاهما وأبرى من عدوهما إنهما كان إمامي هدى ديكي سالم ديكي أبو جعفر دان يعني محمد باقر دان همشنين جعفر صادق دان دير أبو بكر وعمر حقنا صورتهم ديكي onları sev her ikisi bana dedi onları sev ve onların düşmanlarından uzaktır onların düşmanlarına nefret eyle çünkü o ikisi onların her ikisi hidayet imamlarıydı. O Darakutni Fadal kitabında 29 numaralı hadis rivayet edilmişti. Hemçinin Bessam ibn Abdullah Sarayfi'deki Seyrafi. Seyrafi dedi ki Sa'altu Ebu Cafer fekultu ma tekulu fi Ebu Bekir ve Umar radiyallahu anhuma fekale vallahi inni la tevellahuma ve astagfiru lahum ve ma edraktu ahadan min ahli beyti illa ve huve yetevellahuma. Dedi ki Bessam ibn Abdullah dedi ki
Cəfar, Abu Cafardan, yəni Muhammed Baqırdan soruşdum ki, Abu Bakır və Ömər haqqında nə deyirsən? Dedi ki, vallahi deyir, mən onları sevirəm, onlar üçün Allahdan bağışlanma diləyirəm və mən əhl-i beytim, mən deyir, rast gəldiyim adamların hamısını gördüm ki, deyir, onun hamısı onlar üçün onları sevirlərdir. Həmcə bunu Daraqutni Fadal kitabında 41 nömrəli hədisdə rivayət edilmiş, bunda isnadı Həsəndir. Həmçinin Muhammed Baqırın Şiə mənbələrində dediyi sözlərindən deyir ki, Sələ Kəsirul Nəvva, Əbu Cəfər Muhammed Baqır جعلني الله فداك أرأيت أبو بكر وعمر هل ظلماكم من حقكم شيئا فقال لا والذي أنزل القرآن على عبده ليكون للعالمين نذيرا ما ظلمانا من حقنا مثقال حبة من خردل قلت جعلت فداك أفتولاهما قال نعم ويهك تولاهما في الدنيا والآخرة وما أصابك ففي عنقي بيكي Gəlir bəzi adamlar Muhammed Baqırdan soruşurlar ki, sənə fəda olum, de görüm, Abu Bakır və Ömər sizə zülüm elədi mi? Sizin haqqınızda bir şeyə, sizin haqqınıza girdi mi? Dedi ki, Quranın öz quluna, yəni Peyğəmbər s.ə.v. nazil eləyən Allaha and olsun ki, yəni aləmlərə xəbərdarlıq etmək üçün, Quranın nazil eləyən Allaha and olsun ki, onlar deyir bizə heç biri, xardal dənəsi qədər, xardal dənəsi ağırlığında belə onun çəstəyi ağırlığında bu qədər bizə zülüm eləmədilər. Dedim ki, fəda olum, sənə fəda olum, onları sevinmi? Onları öz müvəlli tutunmu? Dedi, bəli, vay olsun sənə, onları sev, dünya və axirətdə onları sev. Əgər sənə önə gələrsə bu yolda, mən cavab deyəm. Ya mən xatadırsa, mən cavab verəcəm Allah qarşısında, bunu mən sənə əmr eləyirəm. Bu rivayəti Nəhcül Balağanın şərhində İbn Əbil Hədidin şərhi ilə 4-cü cild 82-ci səhifədə gəlir. Həmçinin deyir ki, Əbi Cəfərdən deyə soruşdum deyir. Bunu Əbi Abdillah Əl-Cəfi deyir ki, Urva bin Abdillahdan rivayət edir ki, Muhammed Baqırdan soruşdum ki, qılıncı bəzəmək, qılıncın qınını bəzəməyin hökmü haqqında dedi ki, lə bəsə qad həllə Əbu Bakr Sıddiq seyfəhu. Dedi ki, problem yoxdur, çünki dəlil də nədir? Əbu Bakr Sıddiq radiyallahu anhu qılıncını bəzəmişdi. Deyəndə dedim, qult, və təbul Sıddiq? Dedim ki, sən də ona Sıddiq deyirsən? Dedi, üzünü qibliyə çevirək, dedi ki, nəam, bəli ona Sıddiq deyirəm. Kim ona Sıddiq deməzsə, Allah da onun dünya və ahirətə sözünü təsdiqləməz. Həmin rivayəti, Ərməlinin Kəşf-ül Qumma kitabında 2-ci cild 147-ci səhifədə rivayət edilmişdir. Həmçinin Cəfar Sadiq radiyallahu anhın Cəfar Sadiq bilir ki, böyük İslam əhlüsünün alimlərindən olmuşdur. Kimsə onu özünə nisbət edir, öz bilər. Böyük əhlüsünün alimlərindən olmuş. Atası Muhammed Baqır, onun atası da Zeynun Abidin, Ali bin Hüseyin, onun atası da Hüseyin radiyallahu anh, onun atası da Ali radiyallahu anh. Yani, bu insanın anası Asma bint Abdurrahman bin Abi Bakr. Bu anası Ummu Farba, estağfurullah. Ummu Farba bint Qasim bin Muhammed bin Abi Bakr. Anası Abi Bakr radiyallahu anh'ın neticesi olmuştu. Abi Bakr'ın oğlu, Muhammed'in oğlu, Qasim'in oğlu, Farba'nın kızı olur, onun anası. Yani, Cəfar Sadiqin anası Əbu Bakr radiyallahu anh'ın nəticəsi olur. Yani, Əbu Bakr radiyallahu anh'ın nəvəsi bunun atası ilə qohum olurdu. Yani, Əhl-i Beytdən bu da onların qohumluğuna bir sübutdur, bir dəlildir. Yani, Əbu Bakr radiyallahu anh'ın bunların Əhl-i Beytdən birbirini sevib qohum olmaqlarına bir dəlildir. Həmçinin nənəsi, anasının anası da Əsma bint Abdurrahman ibn Əbu Bakr radiyallahu anh'ın Abu Bakr radiyallahu anh'ın başqa oğlu Abdurrahmanın qızı Əsma olmuşdur. Ona görə Cəfar Sadiq həmişə deyər ki, Abu Bakr mənim iki dəfə doğub. Yəni, Abu Bakr mənim iki tərəfdən babamdır. Bir tərəfdən, yəni dediyimiz kimi, öz anası tərəfdən, bir də anasının anası tərəfdən. Cəfar Sadiq rahmanullah qədəm İmam Abdülbar deyir ki, təmhiddə deyir ki, Cəfar Sadiq istiqatun məmunum. Bu da istiqatıdır, məmun. Əmin olan insandır, aqil, vara,
ağıl, çox ağıllı insan olub və təqvalı vara sahibi olubdur. Həmçinin fadil, fəzilətli insan olub və ileyhi tunsabu el-Cəfəriyyə. El-Cəfəri məzhəbidir, ona nisbət olunur və təddəihi minəşiyyət-l-İmamiyyə və şiələrdir, özlərinə iddia edirlər onu deyir və təqzibu aleyhi şiədə kəsirə və şiələr onun adından çox odur, yalan danışırlar. Və həmçinin o, İmam Malikdən hədislər rəvayət edilir, İmam Malikdən. İmam Malik istəfələ ondan rəvayət edilir, İmam Malik müvattada ondan 9 dənə hədis rəvayət edilir. Həmçinin o Cəfər-i Sadiq, Sufyan-ı Səvrinin, həmçinin Şüəbə və ki, böyük ali imamların, hədis imamlarının şeyhi olmuşdur. Cəfər-i Sadiqin, daha görür Cəfər-i Sadiq nə deyir? Səlimin, Əbu Hafs deyikini, bir gündə Cəfər-i Sadiq mənə dedi ki, Ya Səlim, Əyəsub bu racul cəddəhu, Əbu Bakr ceddi ilə nələt şəfaət Muhammed sallallahu əleyhi və səlləm yevməl qiyamə illəm akuna təvəlləhuma və abra min aduvihim. Deyir ki, mənə dedi ki, ey Səlim, heç kişi də öz babasını söyərmi? Əbu Bakr mənim babamdır. Əgər mən Əbu Bakr sevmirəmsə və onun düşmənlərindən uzaq durmuramsa, onun düşmənlərindən nifrət eləmirəmsə, Peyğəmbər sallallahu əleyhi və səlləm şəfaətimə qismət olmasın. Bu sözü Darqutni Fadail kitabında getirir, 33 nömrəli hədisdir, sınadı Həsəndir. Həmçinin An Amr ibn Qays el-Mullaydan gəlir ki, deyir ki, Səmiyyət-i Cafer ibn Muhammed yəqul, Bəri Allah min mən təbarra min Əbu Bakr və Umar. İmam Məhməd Fadail kitabında 143-cü səhifədə sınadı sahihdir. Getirir ki, Cəfər Sadiq dedi ki, Allah Əbu Bakr və Umar'dan uzaq durandan deyir, onları nifrət eləyənə nifrət eləsin. Allahdan uzaq eləsin. Təbarra feyli ondan götürülən. Bəra olmaq nədir? Vələnin, vilayətin nədir? Əksidir. Həm bu, Əhl-i Sünnə mənbələrində olan sözləri idi. Həmçinin Əhl-i Şiə mənbələrində olan sözlərindən gəlir ki, Əbu Basir deyir ki, bir gün deyir, bir qadın gəlir Cəfər Sadiqin yanına Əbu Bakr və Umar haqqında soruşur. Deyir ki, təvəlləyihimə. Onları deyir, sev. Onları özünə əvvəli tut. Qalət, fəəqulil Rabbi idə ləqituhu innəkə əmərtəni və bi vilayətihimə. Qalət, nəam. Deyir, qamın qadın deyir ki, yaxşı, mən Allah Rəbbimlə görüşdüyüm zaman Rəbbimə deyimmi ki, onu sən mənə əmr elədin? Cəfər Sadiq deyir, bəli, elədin. Bunu Ravda minəl Kafi kitabında 2-ci cild, 101-ci səhifə, İran şafıdır. Əbu Basirin qadınla olan hədisi ünvan altındadır. Qardaşlar, bu hədisləri, bu rivayətləri bildikdən sonra biz gözə başa düşürük ki, gözə bilirik ki, Raşidi xəlifələrin hamısı bir-birinə aleyhissalam, bir-birinə mehriban olmuşlar, bir-birinə sıx əlaqədə olmuşlar, bir-birinə sevmişlər. Bunu da nəhardan bilirik? Əhl-i Beytinə onların arasında olan bu hədislərdən, bu rivayətlərdən, həmçinin onların qohumluq əlaqələrindən, bir-birinə necə qohum olduqlarından bizə aydın olur. Ona görə də əgərsə, həmçinin onlar öz övladlarını Əbu Bakr və Ömər adına adlandırmaq, Əli radiyallahu anh övladlarının üçünü Əbu Bakr, Ömər və Osman adına adlandırmış, həmçinin Həsən, həmçinin Hüseyin, bu göstərir ki, onlar bir-birini sevmiş, bir-birinə ehtiram eləmişlər. Ona görə də əgər sənlə bunun əksi xilafı, bunun ziddi bir rivayət gəlsə, yaxud onların haqqında tən gələrsə, kimsə tən eləyərsə, bil ki, bu adam onların adına danışılan yalandır, bu şeylər onların adına danışılan yalanların başqa bir şey deyil. Yaxşı qardaşlar, bir dənə sual çıxır ortaya. Yəni, bə yaxşı, əgər bu hədislər var idisə, Əhl-i Beyt haqqında, Əhl-i Beytin onlara belə ehtiramı var isə, sahabələri söymək hardan ortaya çıxdı? Sahabələri söymək hardan başladı? Nə zamandan başladı? Bu üç vaxt, üç şeydən ortaya çıxdı. Üç səbəbi var bunun. Sahabələri söymək. Birincisi şeytandır. İkincisi Abdullah ibn Sabah. Üçüncüsü də cahillik və havaya tabi olmaq. İnsanın öz nəfsi istəklərə tabi olması. Şeytan, birinci şeytan Allah Tala Quran-ı Kerimdə nə qədər ayələrdə bizə şeytana tabi olmaqdan çəkindirir ki, İnnə şeytana ləkum aduvun fəttəxiduhu aduvvə. Şeytan sizin düşməninizdir, onu özünüzə düşman götürür. İnnəmə yədəu hizbəhə liyəkunun əshabi səhir. Həqiqətən şeytan öz dəstəsini dəvət edir ki, cəhənnəm əhlindən olsunlar. İkincisi, bu yola dəvət edilən Abdullah bin Sabah olmuşdu ki, o Abdullah bin Sabah əl-Himyari
Yahud, hansı ki Yahudi olur, Himyar qəbiləsindən olur, yəni İslamı izhar edib, münafiqliyini içəridə gizlətmiş bir insan olur. Və bunun haqqında Əhlüsünnə məsələlərindən gəlir ki, Zeyd ibn Vahb, Ənə Süveyd ibn Qafilə daxilə alə Ali ibn Əbi Talib və qalə inni maratu bi nəfərin yəzkurun Əbu Bəkr və Umar yərəvnə ənəkə tazmara mitlə zəlik. منهم عبد الله بن سبا وكان عبد الله اول من اظهر ذلك فقال علي ما لي وهذا الخبيث الاسود ثم قال معاذ الله ان اضمر لهما الا الحسن الجميل ثم ارسل الى عبد الله بن سبا فسيره الى المدائن وقال لا يساكنني في بلده ابدا ثم نهض الى المنبر حتى اجتمع الناس فذكر القصه في ثنائه عليهما بطوله وفي اخره الا ولا يبلغني عن احد افضل عليهما الا دل جلته حتى المفتري. Deyir ki, Zeyd ibn Vahb gətirir ki, Süveyd ibn Qaflədən rəvayət edir ki, Əli ibn Əbi Talib radiyallahu anh deyir, gəldim, dedim ki, mən bir dəstənin yanından keçdim, bir qövmün yanından keçdim, gördüm ki, həmin qövm Əbu Bəkr və Ömərin haqqında deyir, artıq əksik danışırlar, pis şeylər danışırlar və elə iddia edirlər ki, sən də onlarlansan, amma gizlədirsən içində. Yəni, üzə vurmursan, amma sən də onların dediyini deyirsən. Onlarla birsən, amma üzə vurmursan. Onlardan biri də Abdullah ibn Sabah dedi. Abdullah ibn Sabah da deyir, bu əqidəni ən birinci ortaya qoyan bir insan idi. Əli radiyallahu dedi ki, o xəbis, o mundar qara məndən nə istəyir? Sonra dedi ki, Allaha sığınıram ki, mən onlara qəlbimdə yaxşılıqdan başqa bir şey gizlətməyi. Sonra Abdullah bin Sabahın yanına adam göndərdi və onu həbs eləyərək Mədain şəhərinə sürgün elətdirdi. Və dedi ki, o mənlə bir şəhərdə heç vaxt yaşaya bilməz. Sonra minbərə çıxaraq, İnsan minbərə çıxdı və insanlar cəm olunanda onlar Əbu Bəkr və Ömər radiyallahu anh səhvləri haqqında xütbə verməyə başladı və xütbənin sonunda da belə dedi ki, əgər mənə xəbər çatarsa, kimsə Əbu Bəkr və Öməri məndən üstün tutursa, ona iftira atanın həddini vuraram. Kesən də gəlmişdi bizə bu həddən sözündə. İftira atanın həddi, amma həmin həddin qıssanın uzun axırıdır. Axırını biz demişdik. Bu qıssə tam olaraq belədir ki, onda deyir ki, Ali radiyallahu anh ki, kim onu, məni onlardan üstün tutarsa, ona iftira atanın həddini vuraram. Bu rivayəti Əbu İshaq rivayət edilir Siyar kitabında, Sinədən Hasanında, həmçinin Lisan-ül Mizan kitabında bu rivayət gəlir. 3-cü cild, 359-cu səhifə. Həmçinin Şiə mənbələrində bu haqqında keşi Rical Keşi kitabında gətirir ki, İnnə Abdullah bin Səbəl kənə yəhudiyyən Şiyə mənbələrində Fə əsləmə babalə Aliyyən aleyhissalam və kənə yəqul və huvə alə yəhudiyyəti fi yüşə bin nun və siyyə Musa bil qulub və qalə fi İslam ibadə və fədə Rasulullah s.ə.v. fi Ali mitlə zəlik və azhələ bəratə min əzəihə və kəşifə və xalifihə və kəffərəhə və mən hünə və min hünə qalə min mən xalifə şiyə min əhl-i təşəyyə və rəft mə hudu minəl yəhudiyyə. Rical Keşi bunların möhtəbər alimlərindəndir, rical ilmində etibar olan alimlərindəndir. Öz kitabının 101. səhifəsində deyir ki, həmçinin Tənqihül Məqal kitabının 2-ci cildi 184. səhifə Tehran çapında gəlir ki, Abdullah bin Sabah haqqında yazır ki, Abdullah bin Sabah deyir, Yahudi idi deyir, sonra deyir, İslam'a deyir, özünü İslam'a girdiğini göstərdi və deyir, əlini deyir, sevəni, özünü deyir, özünü sevən kimi göstərdi deyir və deyir, Yahudilikdə deyirdi ki, o adam Yuşə ibn Nun, Musanın varisidir, xəlifəsidir, bunu bu məsələdə qulub eləyirdi, həddini aşırdı və eyni ilə də İslam'a girəndən sonra, Peyğəmbər sallallahu əleyhi və səlləm vəfatından sonra deyir, əli haqqında da deyir, qulub eləməyə başladı və deyir, əlinin deyir, düşmənlərinə deyir, onlardan uzaq olmalı, onları nifrət eləməyi zahir elədi və həmçinin onlara da təkfir elədi və bundan sonra ona görə də deyir, ona görə də deyir, keşke deyir ki, ona görə də deyir, şiələrə müxalif olanlar bugünə qədər də bizə deyirlər ki, deyir, şiəliyin və rafizliyin əsli deyir, yahudilikdən götürülür. Bunu özləri etiraf edirlər. Bizə deyir, ona görə də deyirlər ki, deyir, şiəliyin və rafizliyin əsli yahudilikdən götürülmüşdür. Həmçinin nəqələ təhlükə Nüveyi Təci gətirin, öz kitabında gətirir, Firaq-ı Şiyyə kitabında gətirir ki və əzəldə fə əvvəli ənə Abdullah bin Sabah kəhələ min mən zahratan fə Əbu Bəkr və Umar və Əsman və sahabə təbərrə minhəm və qalə inə Aliyyən aleyhissaləm əmrə bizərik və qadəhu Aliyyən fə sələ an qəvlihəm
هذا فأقر به فأمر بقتله فصاح الناس إليه يا أمر المؤمنين أتبصر رجلا يدعي يدعو إلى حبكم أهل البيت وإلى ولايتكم والبرات من أعدائكم فسيره من أهله إلى المدائن همين رواية همين باشر إسارة في الكتاب الله رندي كشن رواية العربية اللي يرأي نويتاج قتر شيء فرق الله الكتاب عنده كخ شكر تور بسيف ده نجاب صفن ده قتر كي على الله قتر كي همين رواية كي وج بو زمان كي أبو بكر وعمر hakkında ve Osman hakkında ve sahabe hakkında tenilemeye başlıyor onlara söylüyor onlara lanetliyor o zaman hem de diyor ki bunu diye bana Ali der emrediyor. O zaman Ali radıyallahu anh haber çatanda onu tutur getirir, soruşur, itiraf edilir. O zaman Ali radıyallahu anh onu diye öldürmeye emrediyor. Öldürmeye emredilerinde insanlar artık o tarafına artık adam yığmıştı. İnsanlar Ali radıyallahu anh'a karşı diyor ki sen nece de iyi müminlerin emri. Sizi sevginize, ehli beyti sevmeye çağıran, onlara düşmanlara karşı çıkan adamı nece öldürürsen. Yani Ali radıyallahu anh artık öz etrafında olan adamlar bile mani olur. O kadar o insanları Allah'dır hemen adam ki insanlar mani olur ki bu bizi fitmeyle o kadar da bir problem yoktu. O zaman Ali radıyallahu anh mecbur olarak onu Medain şehrine sürgün edilir. Hemçinin kardeşler üçüncü mesele yani insanı bu sıfete getiren yani o sahabeleri sevmeye vaat edilen üçüncü sebep ise nedir? İnsanın havasına, nefsine tabi olmak, cahil, İslam ehkamlarını bilmemekti. Bu arada telaf alimlerinden, ehl-i sünne menbelerinden gelir ki Ebu Zur'at el-Razi rahimahullah diye ki اِذَا رَأَيْتَ الرَّجُلَ يَنْتَقُسُ اَهَدَ مِنْ اَصْحَابِ رَسُولِ اللّٰهِ سَلَمْ فَعْلَمْ اَنَّهُ زِنْدِقُ وَذَلْكَ اَنَّ رَسُولَ سَلَمْ عِنْدَنَا حَقٌ وَالْقُرْآنَ حَقٌ وَإِنَّمَا أَدَّ إِلَيْنَا هَذَا الْقُرْآنَ وَالسُنَّةَ وَأَصْحَابُ رَسُولِ اللّٰهِ سَلَمْ وَإِنَّمَا يُرِيدُونَ أَنْ يَجْرَحُوا شُهُودَنَا لِيُبْطِلُوا الْكِتَابَ وَالسُنَّةَ وَالْجَرْحُ بِهِمْ أَوْلَى وَهُمْ زَنَادِقَةٌ كِفَايَة فِي عِلْمِ الرِّوَايَةِ خَطِيبُ بَغْدَادِ كِفَايَة كِتَابُنْدَا 49. صَفْحَةَ جَلِيرْ كِي Ebu Zur'at el-Razi rahimehullah diyor ki eğer görsen bir kelsi peygambersen sahabeler hakkında artık eksik danışır onların hakkını azaltmak istiyor bil ki de zındıktır diyor çünkü de bize göre diyor peygamber sallallahu aleyhi ve sellem da haktır Kur'an da haktır ve Kur'an'ı da bize Kur'an'ı ve sünneti bize çattıran da diyor o peygamber sallallahu aleyhi ve sellem sahabeleridir onlar da bununla diyor bizim diyor şahitlerimizi Kur'an ve sünneti bize çattıran şahitleri cehillemekle değil diyorlar ki kitab ve sünneti, Kur'an ve sünneti batil edirlər. Onlar cərh olunmağa deyir, daha haqlıdır. Çünki onlar nə deyir? Zındıqdırlar. Qultu, Abu Zur'at, Abu Abdillah ibn Abdillah. Zındıq. Zındıq, ümumi sözü dinsizə deyilir. Fasiq. Hə? Çındır. Çındır və arada işlənən sözləri bir ləfz yox, termin yox, Azərbaycanda. Bax, həmçinin baxın, Əhməd ibn Əmin, Əhməd Əmin Fəcr-i İslam kitabında gətirir ki, çox gözəl bir kəlam gətirir. Və bayaq dediyim rəvayət, dedim zəq, kifayət. Bu əhəl-i sünnəmən. Həmçinin Əhməd Əmin də gətirir Fəcr-i İslam kitabında 276-278 səhifələrdə gətirir ki, والحق أن التشيع كان مأوى ما يلجأ إليه كل من أراد هدم الإسلام لعداوة أو حقد Haqq olan o ki, həqiqətəndir, şiəlik deyir, tarix boyudur, İslama nifrət edilərək, kin küdürət bəsləyərək, İslamı deyir, yıxmaq istəyənlərin deyir, daima şiəlik deyir, sığınacaq yer olmuşdur. وَمَنْ كَانَ يُرِيدُ اِدْخَالَ تَعَالِمِ اَبَيْهِ مِنْ يَهُدِيَّةٍ وَنَصْرَانِيَّةٍ وَزَرْدُشِيَّةٍ وَهِنْدِيَّةٍ وَمَنْ كَانَ يُرِيدُ اِسْتِقْلَالَ بَلَدِهِ وَخُرُوجَ عَلَى حُكْمِ مَمْلَكَتِهِ كُلْ هَؤُلَاءِ كَانُوا يَتَّخِذُونَ حُبَّ أَهْلِ الْبَيْتِ ثَارًا يَدْعُونَ وَرَاءَهُ كُلَّ مَا شَاءَتْ أَهْوَاؤُهُمْ Ona görə deyir, hər bir ata-babalarının təlimlərini, ata-babalarının dinini İslama soxmaq istəyən, istər Yahudilərdən, istər Nəsranilərdən, istər Zərdüştlərdən, istər Hinduslardan, həmçinin dövlətinin, öz ölkəsinin müstəqilliyini istəyən hər bir kəs, həmçinin hakimlərinə qarşı hər bir kəs deyir, əhl-i beyt sevgisini tarix boyu deyir, özünə sevgi olaraq götürürdür. Bu pərdə altında pərdələnərək deyir, öz havasını, öz səyini yer etmişdir. فاليهودية ظهرت في التشيع بالقول بالرجعة وقال الشيعة إن النار هيك يهوديين أقدسه رجع أقدسه يهودي ليه تبري أقدا بارشي ولارنا هي أقدا جنس نجورة كملار تقايدر روحلار قايدر إنسان وبو أقدا رافضلار أساس أقدا سدي كي بيجي يني إماملار تهزن قايدا جاك الدنيا هر بير إمام استدي وقت قايدا جاك ولار تهزن دنيا جل جل يعني إماملارن قايت ما بده
Və bu əqidə onlara yahudilikdən keçirdi. Həmçinin qalət-i şiə, inna nəru muharramatun alə şiə illə qalilə, kəmə qalət yahud, lən təməsənə nəru illə iyyəmə məhdudət. Həmçinin şiələr deyir ki, cəhənnəmdir, şiələrə haramdır. Yalnız az nə olmaqla. Hamısı kimlə gidəcək? Orada cəhənnəmə sünnilər gidəcək, onların əqidəsə görə. Şiələr cəhənnəmə girməyəcək. Əhl-i beyt istəyən cəhənnəmdə yanmaz deyirlər. Və həmçinin eyni sözü yahudilərə deyir ki, bizə od deyir, az bir gündən ayə var Quran-ı Kerimdə. Lən təməsənə nəru illə əyyəmən məhdudət, bağra söz. Orada nə dedilər? Cəhənnəm od deyir, bizə az gün toxunacaq, yəni az bir müddət olacaq bizə. Həmçinin nasranilər, baxın, nasraniyyə zahirət ki, təşəyəv fi qovl bazihim, inə nisbətəl imam fi ilə Allah, kə nisbətəl məsih iləyi. Bax, şiələr nasranilərdən necə təsirlənir? Bax, bunlar hamıdan götürürlər. Allah, yahudilərdən götürürlər, nasranilərdən götürürlər. Bəzi şiə alimlər deyir ki, rafid alimlər daha azı deyir ki, imamın Allaha olan nisbəti, Məsihin Allaha olan nisbəti kimidir. Həmçinin tənasıxul ərvah məsələsi, cəsədlərin Allahın ruhunda birləşməsi məsələsi. Hansı ki, bundan da bərahimaların və fəlsəfəçilərin əqidəsi, hüluliyyə kimi əqidələr hamısı buradan ortaya çıxır ki, ruhlar bir-birinə keçir, mələkdir. Bunların hamısı nədən götürülürdür? Bərahimalardan, həmçinin fəlsəfəçilərdən götürülür. Bunlar hamıdan götürüblər bunlar öz əqidələrini. Həmçinin indi baxaq, şiə mənbələrində havaya tabi olmaq haqqında ذكر مثل ذلك مؤرخ الشيعة في روضة الصفاء أن عبد الله بن سبا توجه إلى مصر حينما علم أن مخالفين عثمان بن عفان كثيرون هناك فتظاهر بالعلم والتقوى حتى افتدن الناس به وبادر سخه فيهم بدأ يروج مذهبه ومسلكه أن لكل وصي خليفة فوصي رسول الله صلى الله عليه وسلم وخليفته ليس إلا علي الملتجي بالعلم والتقوى فالفتفى المتزين بالكرم والشجاعة والمتصف بالأمانة والتقوى وقال إن الأمة ظلمت عليه وغصبت حقه حق الخلافة والولاية ويلزم الآن على الجميع مناصرته ومعاضدته وخلع طاعة عثمان وبيعته فتأثر كثير من المصريين بأقواله وآرائه وخرجوا على خليفة عثمان الشيعة تاريخي عروضة الصفا كتابında 21. جلد 292. sayfada getirir Tehran çapıdır İran çapında getirir ki deyir ki Abdullah ibn Sabah deyir, nə zaman ki Misirə gəldi, gördü ki, burada Osman ibn Affan radiyallahu anhəyə müxarif olan adamlar var. Bundan istifadə edən insan, bunlar çoxdur. Başladı bundan istifadə eləməyə, özünü elmli bir kəs kimi, təqvalı bir kəs kimi ortaya qoymağa başladı. Və insanların çox onun fitnətinə düşdü, inandılar, fitnəyə düşdülər. Və o zaman ki, o yerini bəlkə edəndən sonra deyir, başladı deyir, öz məzhəbini, öz batil fikirlərini yaymağa və başladı deməyə ki, hər bir imamın hər bir peyğəmbərin xəlifəsi olduğu kimi peyğəmbər sallallahu əleyhi və səlləm də xəlifəsi ayrıdır. Çünki deyir, o deyir, elm sahibi, fətva, həmçinin kəram, şücayətlə, əmanətlə, təqvə ilə sifətlənmişdir. Və başladı deməyə ki, bu ümmət Əliyə zülm eləyib, onun haqqını taftalayıb, onun xilafət və vilayət haqqını əlindən alıb. Ona görə bizə vacibdir ki, bugün ona yardım eləyək, ona kömək eləyək. Və bunu deyərək özünü Osmanın beyətini üzərindən çıxartdı. Və bunun da təsirinə düşərək çox misirlilər buna təsirləndilər. Bunun rəylərinlə, bunun sözlərlə təsirləndilər və Osman radiyallahu anhına qarşı çıxdı. Deyir bu rivayət öz kitablarında Ravdatü Safa kitabının 21. cild 292. səhifəsindədir. Deməli Osman radiyallahu anhu başlandı. Bu o Abdullah bin Saba Osmanın vaxtından başlayır. Həmçinin baxın, rafizlərin, bir dənə inşallah misal gətirək, rafizlərin hədislərin necə yazması barədə. Rafizlərin sağa şübhə getirir, şübhələrindən biri dənədir bu hədisdir ki, Peyğəmbər sələm deyir, havuzun ətrafında olduğu zaman sahabələr gələcək, deyəcəm, ey sahabəciklərim, ona deyir, göçlərindən qaytarılacaq ki, sən bilməyəsən, bunlar səndən sonra dindən nələr törətdilər. Həmin hədisi Müslim rivayət edir. Sahih Müslimdədir. Və gətirirlər ki, və bundan istidlal gətirirlər, nə dəlil gətirirlər ki, həzihi hüccətun an bura dəlil gətirirlər ki, bütün sahabələr peyğəmbər sallallahu sonra kafir oldular. Yalnız Əli, Əbu Zər, Miqdad, Ammar bin Yasir, Salman və Hüzeyfədən başqa.
Əli, Əbu Zər, Məqdad, Ammər, bir də Salman, Hüzeyfə, 7 nəfərdən başqa. Hamının oldu kafir. Birinci cavab nədir buna? Birinci cavab Peyğəmbər s.ə.v-in hədisində istisna var mı? İstisna yoxdur. Peyğəmbər s.ə.v istisna eləyirmi ki, illə qalilə az birisindən başqa hamısı qaytarlayacaq, az birini. İstisna yoxdur, düzdür mü? Ümumidir. Onda xeyr olasan əliyi, filan kəsləri istisna eləyirsən. Onda onlar da oraya girirlər. İkinci cavab, Peyğəmbər s.ə.v nə deyir? Səhabi, əshabi, səhabələrim deyir, səhabi, yəni səhabiciklərim. Bu da təsqirdə, ərəb dilinin qrammatikasına görə azlığı dəlalət edir, kiçildilmiş olmalı. Bu göstərir ki, onlar az bir insanlar olacaq. Ama səhabələr. Gələcək səhabə kimlər var? Yəni, Peyğəmbər s.ə.v. bununla nə demək istəyir? Asıl səhabi deməklə, yəni onların sayının az olduğunu bizə bildirmək istəyir. Və bunlar da əhlüsünlərin mövqeyinə görə, bunlar kimlərdir? Bunlar Peyğəmbər s.ə.v-in bilir ki, vəfatından sonra ərəblərin bir qismi nə oldu? Mürtəd oldu. Bəziləri açıq aydır, müşriklər kimi bütlərə ibadə eləməyə qayıtdılar. Bəziləri Müsəlləmə tərkəzzəbə tabi oldular. Üçüncü qism zəkatın vacibliyini inkar elədilər. Verməkdən boyun qaçırdılar, inkar elədilər vacibliyini. Və dördüncü qism isə hər şeyi iqrar edərlər, sadəcə olaraq zəkat verməyi istəmədilər, vacibliyini iqrar edədiyi halda. Əbu Bakr radiyallahu anh bunların hamı heç bir arasında fərq qoymadan hamısından vuruşdu. Onlardan bəziləri düz İslam'a qayıtdı, tövbə elədi, bəziləri öldürüldü, bəziləri də öz vacibləri getdi. Burada ümumiyyətlə bu hədisdə məqsəd nədir? Onların bu istiqlar getməyində. Əbu Bakr onlara tənidir, çünki sahabələrin başında bu. Sual. Üçüncü cavab nədir? Əbu Bakr radiyallahu anh Nətə mürtəd olur ki, mürtədlərə qarşı qılınç qaldırdı, vuruşdu. Necə mürtəd deyir ki, o mürtədləri qılınçdan keçirdi. Mürtəd öz din dostlarından birləşərək isə onlarla bir olar. Bu isə mürtədlərlə vuruşdu. Onlara qılınç qaldırdı. Həmçinin hədisdə qasda olan bizə münafiqlər. Münafiqlər Peyğəmbərlə bir yerdə idi, sahabələrlə bir yerdə idi. Bu isə Peyğəmbər s.ə.v onları tanımır. Qiyamət günü üzə çıxacaq ki, Peyğəmbər s.ə.v. onun sahabələrindən zənn edəcək. Ola bilsin, hədisi Peyğəmbər s.ə.v. Allah-u-Təala münafiqlərin adını Peyğəmbər s.ə.v. bildirib. Ola bilsin, kimsə deyək ki, Peyğəmbər s.ə.v. adını bilirdi münafiqlərin, düzdür mü? Ona cavab nədir? Ola bilsin, hədisi bu hədisi Peyğəmbər s.ə.v. ondan qabaq deyibdi. Yəni, Allah-u-Təala sonradan bəyan edib ona münafiqlərin adını. Peyğəmbər s.ə.v. bilmirdi həmin bu hədisi zaman münafiqlərin adını ki, flankistlər münafiqdir. Və Peyğəmbər s.ə.v. bilir ki, münafiqlər var. O bizim şəxsləri hiç anda, bak, əvvəllər o bizim adla bilmirdi. Sonra Allah Allah ona öyrətdi Allah. Və Peyğəmbər s.ə.v onları sahabələri zənn edəcək, çünki sahabələrin içində görürdü və onlar döşündən qaytarılacaq. Bu da ehtimal olmalı. Həmçinin cavablardan dördüncü cavab Məsələn, Allah Qur'an kəndində deyir ki, Laqad radiyallahu anil müminin yubayyunəkə təhtə şəcərə. Artıq Allah Teala deyir, ağac altında səndən beyyət edənlərə deyir, razı ol. Allah Teala orada olanın sayına qədər olub 1400 nəfər, bəzi rivayətlərdə 1500 nəfər sahabi olur. Allah Teala onlardan razı olur. Sən hansı üzlə büyüyün yerdəyirsən ki, yox, onlar mürtəddirlər. Allah Teala hazır o işi onları bəyan edir ki, mən onlardan razı qaldım. Allah Teala onları tərifləyir və onları Quranda onları misal gətirir. Tevratda, İncildə onları misal çəkir. Bu Allah Taala və bilir ki, Allah Taala o peyğəmbərindən sonra onlar mürtəd olacaq. Onunla belə tərifləyirmi onları? Əgər desəniz ki, Allah Taala bilmirdi. Sonradan bizə Allah Taala zahir oldu. Bu da küfrün ta başıdır. Yəni bundan ağır küfr yoxdur. Hazır. Fətih surəsində deyir. Həmçinin cavablardan qardaş o bilə dəfə ilə qovul edir ki, bu fəndə Rasulullah s.ə.v. yazdır ki, hədis xovd ism əhəd min əs-səhabə. Fə keyfə cəzəl şiyayı əntəsu həvələ sittə min hən cəmi səhabə. Həmçinin Peyğəmbər s.ə.v. 6-cı cavab oldu, 5-ci cavab oldu. Peyğəmbər s.ə.v. hədisdə heç kəsin adam çəkmir ki, kimlərdən başqa. Demədi ki, Əli, Əbu Zər, filan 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 istisnədir.
Siz hansı dəlillə onları istisna edirsiniz həmin hədisdən? Adlarını hardan çıxartdınız? Artıq Peyğəmbər səhəmdən sonra vəhiy kəsildi, vəhiy yoxdur. Sizə yoxsə vəhim gəlir, hardan çıxartdınız bunu? Həmçinin rivayətlərin, Havuz haqqında olan rivayətlərin başqası göstərir ki, sahabələr heç vaxtı sahabələr ora daxil deyil, bunların qəsd edildiyi kimi deyil. Çünki Havuz hədisini, həmin Havuza gəlmək hədisini ondan artıq sahabə rivayət edildi. Onlardan Abdullah bin Abbas, Ənəs bin Məlik, Əbu Hüreyrə, Əsma bint Əbu Bəkr, Abdullah bin Məsud, Səhəb bin Səəd, Əbu Bəkrə, Səmrə bin Cündub, Hüzeyfə və Cabir və Əbu Darda kimi sahabələr bunu rivayət edildi. Bunlar necə özəlliklərinə hədis rivayət edildi? Mürtəd deyirlər, dindən çıxmışlar və özəlliklərinə hədis rivayət edildilər. Əksinə bunların əmanətkar, doğru danışan, din imanlarında möhkəm olmağa dəlildir. Həmçinin rivayətlərin birində gəlir ki, həmin İbn Abbasın rivayətində gəlir ki, Havuz haqqında olan ki, Peyğəmbər sələm Əbu Bəkr həccə göndərəndə, hicrətin 9-cu ilində, arxasınca Əli radiyallahu anhu göndərir. Tövbə surəsini hazırlayır, tövbə surəsindən göndərir. Və Peyğəmbər Əbu Bəkr radiyallahu anhu soruşur ki, sən deyir, onu mənim yəni üstümə başçı mı göndərdin? Yəni, bir qəlbimə bir şey gəldi, sən onu rəhbər kimi göndərdin? Peyğəmbər sələm deyir, yox deyir, sən deyir, mənim deyir, döyüşdə də Havuzun yanında mənim deyir, dostumsan deyir. Əntə sahibi fil qazi və aləl Havuz. Havuzun ortasında da həmçinin döyüşdə də sən mənim dostumsan. Həmin rivayət Müsnədi bəzlarında gəlir, bəzlarının Müsnədində gəlir. Həmçinin başqa bir rivayətə gəlir ki, Əbu Darda radiyallahu anh dedim, Peyğəmbər sələm deyir, onun həmin adlı danışanda Əbu Darda rivayətində dedim ki, ya Rasulallah, dua elə mən onlardan olmayım. Peyğəmbər sələm deyir ki, sən onlardan deyilsən. Həmçinin cavablardan 7-ci qardaşlar, bu da tutarlı cavablardandır. Peyğəmbər sələm həmin Havuz hədisində bəyan edir ki, həmin hədis huzur hədisdir, bəyan edir ki, mən Havuzun ətrafında onların qiyamət günü harada tanıyacağım deyir, qorra mühəccəliyinə, müəssər ludur. Dəstəmaz üzvlərinin parlaqlığından, su da yer üzvlərin parlaqlığından. Qor təhvə təhcirləyə deyilər ərəbcə, bu atın qaşqasındakı ağırlığa, alınır, bir də ayaqları ağır olur. Buna qorla təhkil deyilir. Necə tanınırsa? Necə tanınırsa at, bir sürü atın içində ağ qaşqalı, ağ ayaqlı at necə tanınırsa, sahabələr, insan, müsəlmanlar da Peyğəmbər sələm ümməti də elə seçiləcək. Bu hədis həmin Havuz hədisindəndir. Havuz hədisini qəbul edəyim, bunu da qəbul edəsin ki, rafizələr o parlaqlıqdan məhrumdurlar, bunlar ayaqlarını yumurlar. Bunlar öz ayaqlarını yumurlar, bu şeylərdən özlərini məhrum edirlər. Həmçinin Peyğəmbər sələmin cavablardan 9-cu ki, Peyğəmbər sələm hədislərində bizə bəyan edir ki, Peyğəmbər sələmin şəfayətinə nail olan kimlər olacaq? Tövhid qəlbində heç bir şirk olmayan qalın olacaq. Çünki Allah Teala Quran-ı Kerimdə nə deyir? Peyğəmbər sələm deyir, soruşandakı sahabə, sənin şəfayətinə ən haqlı adam kimdir deyir, qəlbindən ixlasla la ilahe illallah deyər. Onlar isə gecə gündüz nə deyirlər? Ya Hüseyin, ya Əli, ya Fatih. Əməlləri gecə gündüz nə deyir bu arada? Şirkdir. Hələ axırıncı cavabı da nədir? Bunların bu tərəf, bu şeylər bir tərəfə qalsın. Bunların başqa Quran və sünniyə batil olaraq müxalif olan batil əqidələrindən danışmır. Məsələn, bəda əqidəsi. Allah Teala zahir oldu. Allah Teala bir şeyə hökm verir. Məsələn, imam bunlara xəbər verir. Öz kitablarındadır bu. Yəni, bunu inkar deyirlər. Bir şeyə hökm verir, imam deyir ki, Allah Teala filan şeyə hökm verir, filan şey belə olacaq. Olmayanda imamdan soruşur, imam niyə olmadı? Deyir, Allah Teala zahir oldu ki, yox, belə olası deyildi, belə olmalıydı. Bu Allah Teala ittiham eləməkdir, Allah Teala elmi, elmsizdə, elmi ittiham eləməkdir. Bu da ən böyük küfürdür. Həmçinin təqiyyə əqidəsi, həmçinin imamların məsum olma əqidəsi, həmçinin imamların ruhunun qayıtma məsələsi və bunlardan da ən şiddətlisi Quranın dəyişdirdiyini iddia eləmək. Necə ki, o kitabda yalan danışır ki, bizim bir dənə alimimiz onu deyir, amma onların bir yox, onlarla alimləri deyir. On məsələ barədə orada gətirir bir dənə, birisi deyir, bizim bir alimimizdir. Onlarla alimi, bir, iki yox, onlarla alimləri onların deyir. İnşallah o barədə də, inşallah sizə məlumatlar verir ki, hansı alimləri deyir.
Hansı alimləri onunla iqrar edir, məsələn. Allah Taala'dan istəyirəm ki, Allah Taala bizə hidayət versin. Allah Taala bizi eşidib, haqqa tabi olanlardan eləsin. Bizi batil firqələrdən uzaq eləsin. Bizi haqqı, haqq kimi göstərib, haqqa tabi olanlardan, batili batil kimi göstərib, batildən uzaqlaşanlardan eləsin. Qəlblərimizi nifrətdən, kin, kudurətdən təmizləsin. Həmçinin bizi Peyğəmbər s.ə.v-in sünnəsinə tabi olub, onun sahabələrini sevən qullarına eləsin, onun əhl-i beytini sevənlərdən eləsin, onun əhl-i beytinə ehtiram eləyəndən eləsin, onların haqqını şişirtmədən və haqlarını naqisləşdirmədən verənlərdən eləsin. Subhanakallahumma bihamdik, şüdən lə iləhə illallah və şüdən ənnə Muhammedən abduhu və rasuluhu.